son müsahibələrinizin birində bildirmişsiniz ki, sizə qarşı hədələr var, hətta sizi ölümlə hədələyirlər. Bunların kim olduğunu açıqlaya bilərsiniz, Əhməd olmasa? Biz necədir, ölkədə yaranmış bir gün ki, böhranlı vəziyyət bununla qədər. Mən Azərbaycan hökumətini həməsə günahkar hesab eləmişəm və bugün də o fikirdəyəm. Və düşünürəm ki, bugün mənim əziz qardaşım İlham Əliyevə nə qədər böyük xəyanətlər var, onun ətrafından olur. Və bunların adları mən açıqlamışam, açıqlaya gedirəm və bugün də açıqladım siyasi şuranın iclasında. Və bu insanların ətrafı böyükdür, bunların hamısında böyük milyardlar var. Azərbaycanda uğradıkları pullar var, həmin pullardan da istifadə edib mənə hədə qorxu gəlirlər, anonim zəhlər edirlər, mənə deyirlər ki, sənin başını kəsəcəyik. Mənə deyirlər ki, sən niyə bizim uşaqlarımızın, evlatlarımızın adını çəkirsən, sən ac adamsan, ya gəl biz tərəfə keç, biz səhəb pul verək. Belə hadisələrlə məni qoyur, amma bu mümkün olan məsələ deyil. Mən həyatımı bu dövlətdə, bu dövlətçiliyin yolunda qoymuşam və bunun axıra qədər də bu davam edəcəkdir. Buna görə də bizi bu cür insanların məni bu cür qorxuzması və mənim üzərimə müəyyən adamların göndərilməsi, müəyyən ananım zəhlərini eləm, hamısını bilirəm, hamısı haqqında çox ciddi məlumatlarımız var. Və mən düşünürəm ki, biz bu yolu da keçəcəyik, bu çətinliyi də keçəcəyik. Mən həmişə xalqın arasındayım, öldürmək istəyirlər, buyursunlar, öldürsünlər. Onlarda da elə bir cəsarət yoxdur ki, onların hamısı əli qana batmış insanlardır. Mən nə deyirəm? Mən deyirəm ki, milləti zəlil günə qoymayın, millətdə uğurq eləməyin. Mən nə deyirəm? Mən deyirəm ki, İdman Akademiyasında müəllimlərin maaşı vaxtında verilsin. Deyirəm, cəmaatı incitməsin oranın rektoru. Nəyə ehtiyaclar? Mən ayrı bir söz demirəm ki, mən ki, İdman Akademiyasında idman eləyəsi deyiləm. Yəni, mənim apardığım mübarizə xalq mübarizəsidir. Millətin içindən gələn səsdir. Və ölkə prezidenti də bu yönda ciddi addımlar atır. Və ölkə prezidenti bütün günü həyatını qoyub ki, bu xalqı, milləti yaxşı yaşasın. Amma görək, bunun ətrafındakılar buna imkan verirmi? Vermirlər. Ətraf başdan ayağa yalan danışır. Ətraf prezidentin dediyinin iradəsinin əksinə gedir. Prezident deyir ki, evladlarınız səmimi olsun, evladları səmimi olmur. Gündə gedir hərəsindən evladları 2-3 nəfər vurur, öldürür. Böyük maşın kolleksiyası yaradırlar, milləti qıçıqlandıran addımlar atırlar, gedirlər axşama da eşirət içində, barlarda, restoranlarda. Bunların hamısını prezident deyir, bunlar əməl eləmir. Yəni, prezidentin radiyasının nəşrindən gedirlər. Prezident bir gün bir dənə tapşırıq verir, səhər onun nəşrindən gedirlər. Yəni, bunlar çox ciddi məsələlərdir. Bu məsələlərə də Hafiz Hacıyev deyir və prezidentin ideyasını, onun fikirlərini həyata keçirmək istəyir. Sıraz başdır onun ətrafındakılar ki, niyə belirsən? Və hətta mənim özümə çağırıb deyirlər ki, sən niyə çəkmirsən? Mən necə çəkə bilərim ki? Prezidenti biz qorumalıyıq, bu dövlətin atributudur. Bu baxımdan onun ətrafında olan qüvvələrdir mənə hədə qorxu gələn, mənim üzərimə killer göndərən, mənim üzərimə pistolet çəkdirən, məni şərrəmək istəyən qüvvələr. Amma mən təmiz bir insanam, həyatımı dövlətçilik yolunda qoymuş bir insanam, Azərbaycan müstəqilliyində müstəsna xidməti olan bir insanam və axıra qədər də bu ideya ilə gedəsiyik. Bugünkü siyasi şurada qərar verildi, böyük mitinglərə başlayacaq və prezidentin gələcəkdə ətrafında ona xəyanət edənlər hamısı o mitinglərdə ad-bağat asıl söyləniləcəkdir. Və biz burada dövlət başçısına böyük bir köməkliyimizi yenə eləyəcəyik. O deyir, bir misal var, xalq şey də bilməzsə, bağ da bilməzsə Allah bilir, xalq biləcək. Yəni biz bu məsələlərdə ortaya qoyduğumuz mövqeyə görə Azərbaycan qocalar evi, hökumətdəki olan bu ermənilərlə qohumluğu olan məmur təbəqəsi çox böyük narahatçılıq hissi keçirir. Hər halda mən düşünürəm ki, bugünkü bu siyasi şuranın iclasından sonra bunların narahatçılığı bir az da artacaqdır. Və biz də bütün Azərbaycanda fəaliyyət göstərən siyasi qüvvələrlə əməkdaşlığa həmişə hazırıq. Və onlarla da birgə oturub bəyən məsələləri müzakirə eləməyə də hazırıq. Dağlıq Qarabağ məsələsi, ölkəmizə olan baskılar, xaricdən, daxildən və bunlar da istəmirlər. Bunların çalışdığı odur ki, ölkə prezidentini təhliləsinlər və bunlar nə desə prezident ona, o da biz imkan verməyik. Ölkə prezidentinin ətrafında müasir müsavat partiyası kimi 100 minlik böyük bir ordu var və ona görə biz onu müdafiə edirik ki, dövlətin atributudur. Biz onu bizə yaltaqlıq kimi də qələmə verməsinlər və saytlarda da, Facebook səhifələrində də mənə yazıb söyməsinlər ki, Hafiz Hacıyev, sən yaltaqsan. Mən yaltaq deyiləm, mən dövlətin atributu bir nəfərdir, onu müdafiə edirik. O da ətrafından hələlik bu dərəcədə mübarizə aparır, effekt vermir. Effekt vermirsə, mən Hafiz Hacıyev meydana atılıb hər halda effektli bir nəticə ortaya çıxardır. Ona görə mən narahat deyiləm, məni öldürsələr də mənim elə bədənimdən çıxan ruhum da onlara bir zərb olacaqdır. Çox sağ ol. Sağ olun.